Salam dostlar, təkamül videoları seriyasına devam edirik. Bugün mən sizlere təbii seçmə və süni seçmə haqqında danışacağım. İlk öncə təbii seçmədən başlayaq. Təbii seçmə adından da göründüyü kimi təbiətdə, təbii şəraitdə baş verən seçilimdir. Yəni təbiətin məqsədi burada mütləq canlıları seçim demək deyil. Yəni təbiət dəyişir, mühit dəyişir, şərait dəyişir. Buna uyğun olaraq da canlılar həmin mühitə, həmin şəraitə uyğunlaşmağa başlayırlar. Uyğunlaşa bilməyən növlər isə nəsillərini artıra bilmirlər və tələf olurlar, nəsilləri kəsilir. Məsələn, günümüzdə milyonlarca il əvvəl yaşamış dinozavrları götürək, hamımıza çox tanışdır. Onların yaxın qohumları günümüzə qədər yaşasa da, sırf nəhəng, qorxu növləri isə günümüzə qədər gəlib çıxmayıb. Onların nəsil kəsilmə səbəblərindən biri də mühitə uyğunlaşa bilməmələridir. Təbii seçmə təkcə heyvanlar arasında getmir, insanlar arasında da, bitkilər arasında da gedir. Birazdan buna aid nümunələr çəkəcəm. İlk öncə gəlin insanın ən yaxın qohumları olan neandertallara nəzər salaq. Neandertallar həm fiziki cəhətdən daha güclü idilər, həm daha güclü mədəniyyətə sahib idilər. Amma buna baxmayaraq homo sapiens, yəni bizlər nəsillərimizi davam etdirə bildik, onların isə nəsilləri kəsildi. Buzluq dövrünün başa çatması ilə onlar nəsillərini davam etdirə bilmədilər, şəraitə uyğunlaşa bilmədilər. Neandertalların nəslin kəsilmə səbəblərindən biri də Hannibalıq və bunun nəticəsində baş verən xəstəlikdir. Ki bu mövzuya bu videoda girmirəm, çünki bizim bugünkü mövzumuz başqadır. Gəlin sizə təbii seçmə barədə vəhşi təbiətdə bir neçə nümunə göstərim. Bilirik ki, savannalarda, meşələrdə yırtıcılar ot yeyənlərlə qidalanır. Burada yaşayan marallar, cüyürlər, ceyranlar, zürafalar və digər cütdırnaqlı və tək dırnaqlı canlılar yırtıcılardan qorunmaq üçün daha çox qaçmağa üstünlük verirlər və burada ən sürətli olan ceyranlar, marallar həyatda qala biləcək, nəsillərini davam etdirə biləcək. Sürətləri zəif olan isə, zəif qaça bilən heyvanlar isə, canlılar isə tələf olacaqlar, yırtıcıların ovuna çevriləcəklər. Eyni zamanda da yırtıcılar, aslanlar, bəbirlər, canavarlar, başaqlar və digərləri daha sürətli olmasalar, bu sürətli ceyranlara, marallara çata bilməyəcəklər və tələf olacaqlar, azından öləcəklər. Və buna görə də zaman keçdikcə daha sürətli qaçan marallar, ceyranlar, cüyürlər və s. həyatda qalır, nəsillərini davam etdirə bilirlər. Çünki onlar sürətli qaçırlar, yırtıcılardan qaça bilirlər. Zəif qaçan ceyranların isə nəsli kəsilir və nəsillər boyunca daha sürətli ceyranlar təkamül etməyə başlayırlar. Bununla yırtıcılar da elə arxada qalmır. Zəif qaçan yırtıcılar bu ələşdə ələnirlər. Daha sürətli qaçan yırtıcılar isə nəsillərini davam etdirə bilirlər, çünki ovlana bilirlər. Eyni vəziyyət digər canlılarda da özünü göstərir. Məsələn, deyək ki, bir adada quşlar yalnız soxulcanlarla qidalanır. Yəni soxulcanlardan başqa bir şey yemir. Bir müddət sonra deyək ki, o adada soxulcanlar məhv oldu, itdi. Soxulcan tapmaq mümkün olmadı. Quşlar belə qalacaq ki, bəs biz indi nə yeyək, nə ilə qidalanaq? Onlar ya məcburdur qida rasionunu dəyişsinlər, ya da ki, tələf olsunlar, nəsillərini bitirsinlər. Bu quşlardan bir neçəsi deyir ki, gedək ya balıqlarla qidalanaq, ya da ki, gilə meyvələrlə qidalanaq və həyatda qalaq. Digər qrup isə heç bir şeylə qidalana bilmirlər və tələf olurlar. Yeni qida rasionuna uyğunlaşan gilə meyvələrlə, balıqlarla qidalanan quşlar artıq nəsillərini davam etdirə bilirlər, çünki şəraitə uyğunlaşdılar, mühitə uyğunlaşdılar. Təbii seçmə nəticəsində bunlar artıq öz nəsillərini davam etdirə biləcəklər. Bu həmçinin bitkilərdə, ağızlarda da özünü göstərir. Deyək ki, bir sıxlıq meşə şəraitində daha hündür ağızlar təbii olaraq günəşdən daha çox enerji alacaq və onların bitkilərinin toxumlarını yüksəkdən uçan quşlar digər ərazilərə yayaraq onların nəsillərini davam etdirəcəklər. Yerə daha yaxın olan ağızlar da həmçinin yerdə yaşayan heyvanlarla, dələlərlə, meymunlarla öz toxumlarını ətraflara səpə biləcəklər. Amma bir sıra ağızlar var ki, hansı ki nə yerə yaxındır, nə göy üzünə çıxa bilirlər. Bunlar zaman-zaman nəsillərini davam etdirə bilmirlər, çünki nə lazımı qədər günəş işığı alırlar, nə də ki toxumlarını ətrafa yaya bilirlər. Bu o demək deyil ki, onlar toxumlarını ətrafa tamamilə yaya bilmirlər. Məsələn, sadə dildə deyim, bugün 2 dənə toxum ətrafa səpdir, sabah 5 dənə, obrisi gün 3 dənə. Amma zaman-zaman keçdikcə daha çox ətrafa yayıla bilən ağızlar avantajlı olurlar və onlar nəsillərini artırırlar. Bu orta boylu ağızlar da zaman-zaman nəsillərini tükədirlər. Burada biz deyirik ki, həmin yüksək və alçaq ağızlar öz nəsillərini davam etdirə bildilər və təbii seçmə nəticəsində ayaqda dura bildilər. İlk başlarda insanları da qeyd etdim. İnsanlarda necə gedir bu proses? Körpə doğularkən normadan böyük ölçüyə malik olarsa, çox hallarda bu körpənin ölümünə və hətta analarının ölümünə də səbəb olur. Daha zəif, daha arıq doğulan uşaqlar da həmçinin qida çatışmazlığından əziyyət çəkirlər və tələf olurlar. Və buna görə də zaman keçdikcə normal körpələrin, normal ölçüdə olan körpələrin həyatda qalma şansı və nəsillərini davam etdirmə şansı artır. Və bu zaman periodunda da normal ölçüdə körpələrin doğulma şansı da artır.
Ümid edirəm ki, təbii seçmə mövzusunu başa düşdünüz. Gəlin yığcam başlayaq təbii seçmə mövzusunu. Təbii seçmə təbiətdə dəyişən mühitə, dəyişən şəraitə uyğunlaşan növlərin, fərdlərin, nəsillərini davam etdirməsidir. Əgər başa düşdünüzsə, əgər aydın oldusa, keçək süni seçmə mövzusuna. Süni seçmə təbii seçmədən fərqli olaraq kənar təsirlərin olması nəticəsində baş verir. Kənar təsir dedikdə insan fəaliyyətini nəzərdə tuturam. İlk öncə gəlin süni seçmə nəticəsində günümüzə qədər formalaşmış canlıların adlarını sizə deyim. Və sonra bunların formalaşma prosesində sizə baş salım. Bunlardan hamımıza tanış olan itlər, atlar, pişiklər, qoyunlar, inəklər, keçilər və digər təsərrüfatda istifadə etdiyimiz bütün heyvanlar insan fəaliyyəti nəticəsində günümüzə qədər formalaşmışdır. Bilirik ki, ibtidai icma dövründən başlayaraq insanlar yığıcılıqla, əkinçiliklə, maldarlıqla məşğul olmuşlar. Bu zaman insanlar itlərin, atların, inəklərin əhəlləşdirilməsinə başlayıblar. Günümüzdən təxminən 10 min il əvvəl İnsanlar həm vəhşi heyvanlardan qorunmaq üçün, həm özlərinə sadiq bir dost tapmaq üçün canavarların daha mülayim xasiyyətli olanlarını, daha insana yaxın olanlarını, insana yaxın gələn növlərini seçib onları çoxaltmağa başladılar və günümüzə qədər gələn itləri əhəlləşdirməyə başladılar. Eynilə pişiklər. İnsanlar bir gün görürlər ki, anbarlara, məhsulları saxladıqları anbarlara sıçanlar daraşıb, gəmiricilər daraşıb və sonra bir şeyə şahid olurlar ki, anbardan həmçinin ağzında gəmirici olan vəhşi pişiklər, çöl pişikləri çıxdı və buradan belə nəticəyə gəlirlər ki, biz əgər çöl pişiklərini əhəlləşdirsək, saxlasaq, bu gəmiricilərə qarşı istifadə edə bilərik. Beləcə də günümüzə qədər gələn bütün pişik növləri yaranmağa, təkamül etməyə başladı. Eyni ilə inəklər, malqara. Günümüzdə gördüyümüz nəhəng inəklər, ətlik və südlük inəklər heç də bu cürə mövcud olmayıb, yəni bu növ əvvəldən mövcud olmayıb. Çünki belə nəhəng heyvanların, belə ətli heyvanların özlərini qorunma şansı da azdır, yırtıcılardan qaçma və ya qorunma şansı da azdır. Çünki onların sürətləri azalır. Bəs bu növlər necə yaranıb? İnsanlar inəklərin daha südlü olanlarını, daha ətli olanlarını seçərək onları çoxaltmağa başlayıblar. Günümüzə qədər gələn növləri əhəlləşdiriblər, növləri yaradıblar. Günümüzdə də bildiyimiz nəhəng ətlik və südlük cinsləri mövcuddur. Yenə də qeyd etdim ki, bu növlər əvvəldən mövcud olmayıb. Eyni ilə atlar. Dövrümüzdəki atlar əcdadlarından, öz atalarından daha nəhəngdirlər, daha iri cüssəyə malikdirlər. Yəni, əcdadları daha cılız idi, daha balaca idi. Buna da səbəb zaman-zaman insanlar həm yük daşımaq üçün, həm də at sürmək üçün, minik vasitəsi kimi istifadə etmək üçün daha iri cüssəyə malik atları, daha iri bədənli atları seçib onları çoxaltmağı olur. Yəni, atların içərisindən daha iri bədənli, daha iri cüssəli atları seçərək onları günümüzə qədər formalaşdırmağı bacarmışıq, günümüzdəki atlara qədər formalaşdırmağı bacarmışıq. Və eyni zamanda filləri də misal çəkə bilərəm. Bilirik ki, fillərin həm buynuzlu, həm buynuzsuz növləri var. Amma bir şey də bilirik ki, fillər qiymətli dişlərinə görə ovlanırlar. Bunun da nəticəsində zaman keçdikcə dişsiz fillərin həyatda qalma şansı çoxalır. Onlar daha avantajlı olurlar. Dişli fillərin isə getdikcə sayı artır. Çünki biz süni seçmə nəticəsində fillərin içərisindən dişlilərini seçirik və zaman keçdikcə bu prosesdə özünü göstərir, dişsiz fillər həyatda qalmağa başlayır, nəsillərini artırmağa başlayır. Çünki artıq dişliləri biz ovladığımız üçün, dişlilər həyatda qala bilmədiyi üçün avtomatik olaraq bu ələkdə ələnirlər. Və qeyd olunur ki, əgər dişsiz fillərin sayı əvvəllər 2% idisə, yəni hansı ki o dövrlər ovlanmırdı və ya çox az sayda ovlanırdı, bugünkü günümüzdə isə dişsiz fillərin sayı 90% təşkil edir. Heyvanlardan, insanlardan bəhs etdik. Gəlin indi də biraz bitkilərə, tərəvəzlərə diqqətimizi yönəldək. Bugünkü günümüzdə istifadə etdiyimiz tərəvəzlər, meyvələr, banan, qarğıdalı, kələm, düyü, qarpız, şaftalı və digər istifadə etdiyimiz meyvələr, tərəvəzlər heç də indiki formada olmayıb əvvəllər. Məsələn, qarpızın əcdadı şaftalıdan da kiçik bir meyvə idi. Şaftalı özü heç də günümüzdəki qədər sulu ətli olmayıb. Daha balaca, daha quru olur. İnsanlar bunun daha ətli olanlarını, daha sulu olanlarını seçərək günümüzə qədər müasir şaftalını gətirib çıxara bilmişlər, formalaşdıra bilmişlər. Eyni ilə qarğıdalı. Qarğıdalı heç də günümüzdəki kimi olmayıb. Şəkildə görürsüz, qarğıdalının qədim əcdadı budur. Eyni ilə kələm və digər bitkilər. Və süni seçmə mövzusunu da konkretləşdirsək, belə deyə bilərik ki, süni seçmə insanların təbiət təsiri nəticəsində baş verir. Canlılar insanların təsirinə əsasən təsir nəticəsində dəyişir və ondan bir başqa növlər, digər növlər təkamül etməyə başlayır. Yəni bir sözlə biz təbiətin işləmə prinsipinə, işləmə mexanizminə burnumuzu və ya barmağımızı soxmuş oluruq. Çünki məsələn müasir dövrümüzdə görürük ki, deyirik ki, ayda nə yaxşı, hər şey insan üçün yaranıb, hər şey
məsələn, bütün bitkilər, bütün heyvanlar, insanların qidalanması üçün yaranıb. Halbuki daha əvvəldən bizim fəaliyyətimiz nəticəsində, bizim süni seçilimimiz nəticəsində bu canlılar, bu bitkilər günümüzə qədər gəlib çıxıb, bizim qidalanma rasionumuzda mühüm rol oynayıb. Ümid edirəm ki, təbii və süni seçmə mövzusunu daha aydın başa düşə bildiniz. Əgər elədirsə, videonu bəyənib paylaşmaqla dəstək ola bilərsən. Hələlik.